Allah Teala Ankebut suresi 64. ayette buyurur ki: "Ve inned daral ahirete lehiyel hayvanu lev kanu ya'lemun." Asıl hayat ahiret diyarıdır. Eğer onlar bunu bilseydiler. Yani keşke onlar bunu bilseydiler. Yani mevzu, yani düşünme, tefekkür ve tedebbür hakkında olacaktır. Yani Allah Teala, yani Kur'an'da ahiret diyarını izah eder, tefsilat verir ve hemçin Peygamber sallallahu aleyhi ve sellem de yani bu barede tefsilat vermiştir. Hansı ki ahiret gaybi meselelerdendir. Bekara suresinin evvelinde de Allah Teala müttakilerin vesfi hakkında buyurur. O müttakiler ki bu Kur'an onlar için doğru yolu gösteren bir kitabdır. Onlar hakkında buyurur ki اَلَّذ۪ينَ يُؤْمِنُونَ بِالْغَيْبِ. Onlar gaybe iman getirirler. Yani müttakilerin birinci sifati gaybe iman getirmektir. Ve gaybe iman getirmekte itikatta en büyük esaslardan sayılır. Yani insanın imanı doğru olabilmez gaybe iman getirmedikçe. Allah'a iman da bura dahildir. Gaybe imana dahildir. Çünkü en büyük gayb Allah Teala'dır. Ve hemçinin bura dahildir meleklere ve hemçinin rasullara iman getirmek. Yani önceki rasullara da iman getirmek gaybe imana dahildir. Ve hemçinin ahiret gününe iman getirmek. Ve Peygamber sallallahu aleyhi ve sellem bize haber vermiş ve bizi derk olunan belli olan işlere yönetmiştir ahireti zikrederken. Ve ona göre de bu meseleler hakkında olacaktır ki yani bizim düşünmeyimiz, tefekkürümüz de doğru olsun. Mesela neçe hadislerde gelir ki 700 illik mesafe, 40 illik mesafe, 3 günlük yol, 100 illik mesafe ve hemçinin 70 payız ve süratli kaçan at, yani 100 ile onu qət etmez, 1000 illik mesafe, yani bu da insanların bildiği bir şeydir mesafeler ve xitab olunanlar bunu dərk edir. Yani Peygamber sallallahu aleyhi ve sellem yani bunları yani zikrederken onlara, onlar bunu bilirdiler. Yani kime hitap edirse onlar, onların bildiği bir şeyi Peygamber sallallahu aleyhi ve sellem onlara qeyd edir ki onların fəhimlərini yaxınlaşdırmaq üçün. Yani bu da insanın düşünməsi üçün mühümdür. Yani görəsən biz bunu düşündük mü? Yani Peygamber sallallahu aleyhi ve sellemin orada qeyd etdiyi hədləri, məsafələri ki, yani insan bununla yani ahirəti halını təsəvvür eləsin. Və həmçinin eyni zamanda dünyanın ahirətə olan nisbətini bilsin. Yani belə bir növ təfəkkür də yani çox yani az olur. Yani insan bu barədə çox az düşünür. Və ona görə bunların gətirilməsi, buradakı hədisləri qeyd olunması mühümdür. İnsan bundan sonra baxmalıdır. Yəni, ahirəti üçün nə hazırlayıb, ahirəti üçün nə əməl edib. Və bundan sonra insan yəni, dünya həyatının miqdarını, dəyərini bilir.
Hansı ki dünya həyatı nə qədər ahirətdən bizi yayındırmışdır, məşğul etmiş və həmçinin dünya həyatı yəni bizim gözümüzdə, nəfsimizdə nə qədər böyümüş və şişmişdir. Və hətta bir çoxlarının da əsas məqsədinə, qayəsinə çevrilmişdir dünya. Və onun üçün çalışır, onun üçün məşğul olur. Və bu da onları əbədi həyatdan yayındırır. Hansı ki Allah Teala o diyarı vəsf edərək buyurur ki: "Va innad-daral axirata lahiyal hayawanu." Axirət diyarı əsl yaşayış yeridir. Əsl həyat, həqiqi həyat, hayvan sözü həyat sözündəndir. Yəni əsl yaşayış yeri axirətdir. Və ərəb dilində də belə bir qayda var ki, əgər sözün özündə hərflər daha çox olarsa, mənanı daha da gücləndirir. Yəni belə baxanda ərəb dilində cümlə belə də ola bilər ki, "Va innad-daral axirata lahiyal haya." Yəni əsl həyat axirət diyarıdır, belə də deyilə bilər. Amma Allah Taala buyurur ki, "Va innad-daral axirata lahiyal hayawan." Yəni burada əlavə hərflər olduğu üçün yəni mənanı daha gücləndirir. Yəni əsl həyatın axirət həyatının olmasını bildirir. Və bundan sonra insan artıq bunu düşünməli və özü üçün də ibrət çıxartmalı və həm özünə nəsihət etməli və həm ailəsinə nəsihət etməli. Və gördüyü bu dünya həyatının bərbəzəyi, keçici, o fani dünya onu axirət üçün əməl etməkdən yayındırmamalıdır. Və əsas qulluğunu doğrultmağa çalışmalı. Allah-u Teala buyurur ki, وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُونَ Mən cinlər və insanları yalnız mənə ibadət etmələri üçün yarattım. Yəni, ahirət məsələsi tam fərqlənir. Yəni, qeybi aləmdir. Bu, gördüyümüz aləmdən fərqlidir. Çünki, yəni, bu aləm məhduddur. Yəni, bizim yəni, görməyimizlə. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki: "Uzinəli ən uhaddisə ən əhədi həmələtil arşi." Ərşi daşıyan mələklərdən biri haqqında danışmağa mənə izin verilmişdir. Ərşi daşıyan mələklərin biri haqqında. Və buyurur ki, mə beynə şəhmət udunihi ilə atiqihi məsiratu 700 sənə. Yəni, o mələyin qulağının mərcəyi ilə çiyini arasındakı məsafə 700 illik məsafədir. Mələyin buna mərcəy deyilir. Qulağın mərcəyi ilə çiyini arasındakı məsafə 700 illik məsafədir. Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, məsirət əsə əyyəm, 3 günlük yol, 40 günlük yol və həmçin 700 illik məsafə. Yəni, bu məsafələr necə hesablanır? Yəni, ayaq gedişi ilə, yəni piyada gedərkən, yoxsa atın yerişi, yoxsa dəvənin orta yerişi. Yəni, elm əhli adətən, xüsusən fəqihlər bunu dəvənin orta yerişi ilə hesablayırlar. Və nə qədər ki, orada xüsusi qeyd gəlməyibsə, xüsusi qeyd gəlməyibsə ki, bu sürətli qaçan atın sürəti ilə. Belə qeyd gəlməyibsə, ümumi gəlirsə, onda dəvənin yerişi ilə hesablayırlar. Və bu da sözsüz ki, dəqiq bir şey deyil, sadəcə yenə yaxınlaşdırmaq üçündür, fəhimlərə yaxınlaşdırmaq üçündür. Əgər dəvənin orta yerişi ilə, yəni bir günlük məsafəni hesablasa, bir gün dəvə 40 kilometr gedir, bir gün. Və bu da hicri ili ilə
günlərə vurulsa, hicri tarixlə bir ilin 354 gündür. Miladi ilə 365-dir və hicri ilə 354 gündür. Və bir illik məsafə 14600 kilometredir. Yəni, bir ilə dəvə 14600 kilometr qət edir. Və bunu da 700-ə vurduğun zaman nə qədər edir? 700-ə vurduğun zaman 9.912.000 kilometr. Deməli, mələyin qulağının mərcəyi ilə çiyini arasındakı məsafə təqribən 9.912.000 kilometr. Yəni, həqiqətən dəhşətli bir şeydir. Və bəzi rivayətlərdə isə yəni, quşun uçması ilə gəlir. Əgər quş, sözsüz ki, daha sürətli, dəvədən daha sürətli uçur. Yəni, bütün bunlar, yəni, ona görədir ki, insan yəni, bunları düşünərək, yəni, ahirətin nə qədər əzəmətli olmasını bilsin və həmçinin dünyanın ona olan yəni, nisbətinin heç nə olduğunu anlasın. Deməli, burada Peyğəmbər sallallahu əleyhi və səlləm burada məsafəni bizə bildirir ki, məbeynə şəhməti udunihi ilə atiqi hi məsiratu 700 amin tuxfiqud dayr. Başqa rəvayətdə isə belə gəlir. Yəni, onun qulağının mərcəyi ilə çiyini arasındakı məsafə 700 illik yoldur quşun uçması ilə. Və həmçinin günəşin insanların başlarının üzərində yaxınlaşması. Məhşər meydanında günəş yaxınlaşacaqdır. Necə ki, Uqbə ibn Amirdən gəlir hədis. Tədnu şəmsu minəl ardi fəyaraqun nəs. Günəş yerə yaxınlaşacaq və insanlar tər içərisində olacaqlar. Kimisi topuğa qədər tərin içərisində olacaq, kimisi baldırının yarısına qədər, yəni topuqdan biraz yuxarı və kimisi göbəyinə qədər və kimisi çiyinlərinə qədər və kimisi də ağzına qədər tərin içərisində olacaq. Tər onu elə bil ki, yüyənləyəcəkdir və kimisi də tərin içərisində batacaqdır, qərq olacaqdır. Miqdəddən gələn rəvayətdə Səhih Müslimdə keçir. Təddu şəmsu yevməl qiyaməti minəl xalqı həttə təkunə minum kə miqdər mil. Günəş qiyamət günü insanlara yaxınlaşacaqdır. Hətta mil miqdarında, bir mil miqdarında olacaqdır. Səlim ibn Amir deyir ki, vallahi mən bilmirəm bu mildən nə qəst olunur. Yəni, məsafətul ard, yəni yerin məsafəsi kimi, yoxsa yəni sürmə çəkəndə istifadə olunan mil mi? Və başqa bir hədisdə isə gəlir ki, ya'laqun nas yawmal qiyam hatta yadhhab araquhum fil ardi 70 zira'a. İnsanlar qiyamət günü tərləyəcəklər, onların təri 70 ərşin yerin içərisinə batacaqdır. Yəni, 35 metr. Yəni, dünyada belə bir şey yoxdur. Yəni, o qədər yerin içərisinə batsın. Hətta nə qədər yağış yağsa belə, görürsən ki, yarım metr qazırlar, deyirlər ki, yəni, torpaq islanıb. Nə qədər güclü yağış yağandı. Yəni, 35 metr yerin içərisinə, 70 dirsək, 70 arşın yerin içərisinə tər batacaqdır, yəni yerin içərisində keçəcəkdir. Yəni, istiliyin hərarəti bu fələk əhlinin iddiasına görə deyirlər ki, 6000 dərəcəyə çatır.
yani güneşin istisi ve 16 milyon dereceye çatır onun ortasında, içerisinde, sethinde 6 milyon. Ve onların dediklerine baktığımız zaman وَاَنَّا تُنْثَرْ فِي الْفَضَى طَاقَ قَدْرُهَا مِيَا وَسَبْعَ وَسِتُونَ أَلْفْ وَاَرْبَعَ مِيَا حِصَانْ فِي كُلِّ مِتْرِ مُرَبَّ وَاَنَّا لَا يَصُلْ الْاَرْضِ مِنْهَا سِوَا جِزُ مِلْيَوْنِ جُزْ. Yani o kadar olmasına bakmayarak yere yani çok az çatır. Ama kıyamet günü ise güneş özü o kadar yakınlaşacaktır. Hele o kadar uzakta olmasına bakmayarak yani isti yay günlerinde ne kadar isti olur. Bazen 50 dereceye çatmasıdır. Ama kıyamet günü ise 1 mil miktar, yani ki güneş başlarının üzerinde olacaktır. Yani bu da onu bilir ki, yani kıyamet farklıdır. Mesela dünyada güneş yakınlaşarsa belki de her şey eridir. Ama kıyamet günü o kadar yakınlaşmasına bakmayarak yani insanlar yani ter içerisinde olacaklar ama yani erimeyecekler. Ve hiçbir kölge de kıyamet günü insana fayda vermeyecektir. İnsan kıyamet günü sedegesinin kölgesinde kölgelenecektir. Ve bazıları ise Rahmanın arşının kölgesinde kölgelenecektir. Allah-u Teala bizi de sizi de onlardan istin. Demek emel, iman, tevhid, takva bunlardır insana kıyamet günü fayda veren. İnsana kıyamet günü gücü, sabrı, dözümü fayda vermeyecektir. Bunların hamısı yoka çıkır. Yalnız yani ölçü kıyamet günü imanla, salih emelle olacaktır. Ve Allah Teala'nın kuluna olan rahmetiyle olacaktır. Ve hemçinin cehennemde kafirin halı hakkında. Peygamber sallallahu aleyhi ve sellem cehennem hakkında bize haber vermiştir. Allah Teala her birimizi, valideynlerimizi, Müslüman kardeşlerimizi cehennemden korusun. İbn-i Mesud radiyallahu anhunun hadisinde gelir ki yu'te bi cehenneme yevme izin leha seb'une elfe zimam. Yani kıyamet günü cehennem getirilecektir. Cehennemin 70 bin yüyeni olacaktır. Ma'a kulli zimamin 70 alf melek. Her yüyeninden de 70 bin melek dartacaktır. Bu da dehşetli bir sayıdır. Demek bunları da neticede 49 milyon melek cehennemi dartır. Ve meleklerin vesfinde de geçir ki bi ennehum ghiladun şiddet. Onlar şiddetli ve sert meleklerdir. Necə ki Allah-u Teala buyurur, Aleyhâ melâiketun gılâzun şidâdun lâ ya'sûnallâhe mâ emarahum. O cehennemin üzerinde çok sert melekler vardır. Allah'ın emrine asi olmazlar, emrolunanı derhal yerine getirirler. Ve cehennem budur. Onda onun hacmi ne kadardır? Yani eğer bu kadar büyük əzəmətli mələklər 49 milyon mələkdir cəhənnəmi dartırsa. Bəzən biz düşündüyümüz zaman yani bir yaşadığımız bir şəhər kimi düşünürük cəhənnəm bu qədər olar. Amma məsələ bundan da böyükdür, dəhşətlidir. Hətta Peyğəmbər sallallahu aleyhi ve sellem cəhənnəmdə kafirin bədən üzvləri haqqında buyurur. Abu Hurayra radıyallahu anh'a gelen hadiste Dırsul kafiru yevmel kıyameti mislu uhudin. Cehennemde kıyamet günü kafirin azı dişi Uhud dağı kadar olacaktır. Ve ardu cildihi seb'une zira'a. Ve derisinin kalınlığı 70 dirsek olacaktır. Ve adıduhu mislul beyza. Ve kolu ise
əzələsi isə beyda məntəqəsi qədər olacaqdır və yaxud da beyda dağı qədər olacaqdır. Və fəxiduhu mislu variqan və budu isə variqan, ya o da məntəqə və yaxud dağdır, o qədər olacaqdır. Və məqaduhu minənnar mislə mə beyni və beynən rabəzə və cəhənnəmdə oturduğu yer isə mənimlə rabəzənin arası qədər olacaqdır. Və o da rabəzədə məntəqədir. Yəni, Peyğəmbər s.ə.v. bu hədislərdə onların bildiyi yer beydadır, rabəzədir, onların birliyi yerlərdir, ona oxşadır, vəsf edir. Yəni, cəhənnəmdə kafirin azı dişi, yəni qiyamət günü cəhənnəmdə azı dişi Uhud dağı qədər olacaqdır. Başqa bir rəvayətdə isə kafirin azı dişi və yaxud köpək dişi Uhud dağı qədər olacaqdır. Uhud dağının da uzunluğu 7 kilometrdir və eni isə 3-2 kilometr. Yəni görün, nə qədər yəni böyüklükdə olacaqdır. Əgər yəni azı dişi bu qədərdirsə, onda kafirin ağzı nə qədər olacaqdır? Allah bilir. Dili nə qədər olacaq, başının həcmi nə qədər olacaq və gözünün həcmi nə qədər olacaq. Və həmçinin keçir ki, وَعَرْضُ جِلْدِهِ سَبْعُونَ ذِرَاعَ dərisinin eni isə 70 arşın olacaqdır. Və inə qılada cildil kafir 2 və 40 ziran bi ziral cəbbar. Və kafirin dərisi 42 arşın olacaqdır. O böyük adamın arşını ilə. Və bu da ona görədir ki, əzabı yaxşı dadması üçündür. Əzabı yaxşı dadması üçün. Allah Teala buyurur, Kulləmə nadicət cüluduhum, bəddəlnəhum cüludən qeyrəhə. Onların dəriləri odda biçdiyi zaman başqa dərilərlə əvəz edəcəyik. Liyəzuqul əzəb, əzabı dadsınlar deyə. Dərinin qalın olması əzabı daha yaxşı. Çünki əsas da əzabı hiss edən insanın dərisidir. Və Həcc surəsində Allah Teala buyurur, Yusharu bihi mə fi butunihim vəl cülud. Onunla onların qarınlarında olan və dəriləri əridiləcəkdir. Və ləhum məqamiu min hədid. Və cəhənnəmdə dəmirdən də toppuzlar olacaqdır onlar üçün. Deməli, kafirin dərisinin qalınlığı 70 dirsək. Əgər dəri bu qədərdirsə, onun daxili nə qədər olacaqdır. Və həmçinin keçir ki, və adudu mislal beyda, beyda da cəbəldir. Yəni, onun qolu beyda dağı qədər və yaxud da bir məntəqədir. Və budu isə mislu variqan və variqan da Tihamə dağlarından bir dağdır. Və məqaduhu minənnar və cəhənnəmdə oturduğu yer isə mənimlə Rabəzə arasındakı məsafə qədər olacaqdır. Başqa rəvayətdə isə məsirət sələt mislu Rabəzə. Yəni, Rabəzə qədər 3 o qədər məsafə. Və innə məclisə mincən kəmə beynə Məkkə və Mədinə. Başqa rəvayətdə isə onun oturduğu yer cəhənnəmdə Məkkə ilə Mədinə arası qədər olacaqdır. Və Peyğəmbər s.ə.v-in bu qeyd etdiyi bu məsafələr
bu yaxınlaşdırır fəhimlərə. Və həmçinin başqa bir hədisdə gəlir ki, məbeynə mənkibeyl kafir finnar məsirə thəlatə əyyəm lirrakibil musri. Kafirin cəhənnəmdə iki çiyni arasında olan məsafə sürətli qaçan atın, minikliyinin 3 günlük məsafədə qət etdiyi yoldur, məsafədir. İbn Abbas radiyallahu anhümədən gəlir ki, qalli mücahid, mücahidə deyir ki, ətədri məsəətü cəhənnəm, sən cəhənnəmin genişliyini bilirsənmi, nə qədərdir? Qala qultu lə, dedim ki, xeyr. Qala əcəl, vallahi mə tədri mə bəyənə bəyənə şəhməti udhunu əhədihim və bəyənə atiq məsirə 70 xarifə. Deyir, bəli, deyir, bilmirsən, cəhənnəmdə onlardan birinin qulağının mərcəyi ilə çiyini arasında olan məsafə 40% məsafədir, 40 illik yoldur. Təcri fihə əvdiyyətul qeyhi və dəm və orada irin və qan vadiləri axır. Və Mücahid deyir ki, ənhara, çaylar, yəni irin və qan çayları deyir ki, xeyr, bəl əvdiyyə, vadilər axır. Yəni bu İbn Abbas radiyallahu anhumənin sözüdür. Və həm bu məsafənin də dəvənin gedişi ilə hesablamalı olsa görür nə qədər, yəni böyük olur, əzəmətli olur, dəhşətlidir. Yəni onun da böyük olması əzabın şiddətliyinə dəlalət edir. Və həmçinin cəhənnəmin dibi haqqında, bu da Əbu Hüreyrə radiyallahu hədisində gəlir, Künnə mə'ə Rasulilləhi sallallahu aleyhi və səlləmə id səmiə vacibə. Peyğəmbər sallallahu aleyhi və səlləmlə birgə idik və birdən bir səs eşitdi. Vacibə, yəni bir şey düşdüyü zaman o çıxan səsə deyilir. Və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, tədrunə mə həzə, bilirsinizmi bu nədir? Qulun Allahu və Rasuluhu ələm, dedik ki, Allah və Rasul daha yaxşı bilir. Qalə həzə həcərun rumiyə bihi finnar. Və dedik ki, bu bir daşdır, cəhənnəmə atılıb, mundu səb'inə xarifə. 70 ildən bəri atılıb. Fəhvə yəhfinlər iləl-ən və indiyə qədər də düşməkdə davam edir. Mə vasalə ilə qari, hələ dibinə çatmayıb. Başqa bir rəvayətdə Əbu Hüreyrədən gəlir və həmçin Muaz və Əbu Umamədən Ləu ənə həcərən mislə səbu xəlifət ulqi alə ən şəfir cəhənnəm Havafiyyə səbini xəllə yəblu qarəhə. Deyir ki, bir dəvə boyda, bir daş cəhənnəmə atılsa, 70 il düşərsə, yenə dibinə çatmaz. İnnə qadrə mə beynə şəfirin nar və qarihə kəsaxra. Yenə misal gətirir. Yəni, onun arasında olan məsafə cəhənnəmin kənarından yəni dəvə, əgər dəvəni kilo ilə götürsək, yəni 450, 550, 600 kimi var. Götürsək 500 kiloluq bir daş düşür cəhənnəmə. 70 il düşür, hələ dibinə çatmır. Yəni cəhənnəmin dibinin nə qədər dərin olmasını bildirir. Yəni bütün bu hədislər deyək ki, insandan düşünməyi gərəkdirir. Və həmçinin günəşlə ayın bükülərək cəhənnəmə atılması hədisi də vardır. Yenə fələk əhli iddia edir ki, günəşin yerə nisbətdə həcmi 1 milyon 300 min dəfə böyükdür. Yəni günəş yerdən o qədər böyükdür. Əgər o qədər böyük böyük günəş və ay cəhənnəmin içərisinə atılacaqsa, onda yer kürəsi heç nədir ki? Deməli, yer kürəsi cəhənnəmə nisbətdə heç nədir. Və hətta
Ve tekulu hel min mezid, diyecek ki yine var mı? Yani dolmayacak. Yani Allah Teala ayağını koyduktan sonra dolacaktır. Ve diyecek yine artık var mı? Vakuduha nas vel hicara. Çünkü onun yanacağı insanlar ve taşlardır. Aleyha melaiketun gıladun şiddet. Onun üzerinde çok sert melekler vardır. Ve orada olan kafirler ise sonsuz olarak yanacaklar. Milyon iller yok, milyar iller yok. Başka bir hadiste gelir ki la tezal cehennem yulqa fiha ve taqul hal min mazid, ve cehenneme atılmakta devam edecektir ve sonra yine diyecektir ki yine elave var mı? Artık var mı? Ama istiliğin şiddetine geldikte ise Ebu Hureyre radıyallahu anh hadisinde gelir. Narukum cüz'un min seb'ine cüz'en min nâri cehennem. Bu dünyadaki odunuz, dünyadaki en şiddetli od, cehennem oduna nispetle 70'ten bir hissesidir. Yani cehennem odu 69 defa üstün edilmiştir dünya odundan. Yani dünyada ne kadar şiddetli od varsa ondan 69 defa şiddetlidir. Yani böyle bir azap içerisinde de ölmeyecekler. Allah Teala buyurur: "La yuqda aleyhim feyamutu." Onlara ölüm hükmü verilmeyecek ki onlar ölüp rahatlansınlar. "Ve la yuhaffafu anhum min azabiha." Ne de cehennemin azabı onlar için yüngülleştirilecektir. Başka ayette buyurur: "Kullama khabat zidnahum sa'ir." Her defa söndüğü zaman, azaldığı zaman yani ateşi daha da artıracağız. هذه النار لو لم يكن الا الخلاص منها والنجد منها لكفى. Dünya odu belə insana əzab vermək üçün kifayətdir, əgər insan ondan xilas olmazsa. Amma axirət odu isə 69 dəfə şiddətlənmişdir. Ve bundan sonra gelir Masra'il Cennet. Cennetin kapılarının yani arası hakkında innema beyne misra'ayni fil cennet mesiratu 40 sene ve la yatiyanna ali yawmun ve innehu lakadhid. Cennetin kapısının iki tarafının arası 40 illik mesafedir. Ama bir gün gelecektir ki dolu olacak izdihamdan. 40 illik mesafe. Demek kapının arası 40 illik mesafedir. İki tarafın arası 40 illik mesafe. Gün gelecek izdiham olacak orada. Başka bir hadiste gelir, şefaat hadisinde. Feyuqal ya Muhammed edhil ummeteke men la hisab aleyh minel babil eymen min evvabil cennet. Deyilecektir ey Muhammed, sen ümmetinden hansı ki hesap çekilmeyenleri, hesaba çekilmeyenleri cennetin sağ kapısından dahil et. Ve hum şurakaun nasi fîmâ siva zâlik minel evvab. Ve onlar diğer kapılarda da şeriktirler. ثم قال sonra der ki والذي نفسي بيده انما بين المصراعين من مصاريع الجنه كما بين مكه وحمير يعني اليمن او كما بين مكه وبصرى. Nefsim elinde olana and olsun ki cennetin kapısının veya kapılarının iki tarafının arası Mekke ile Humeyr arası yani Yemen arası kadardır. Veyahut da Mekke ile Busra arası kadardır. Cennetteki ağacın kölgesi.
Abu Hurayra radiyallahu anh hadiste gelir. İnne fil cennet şecera yesiru rakibu fi zilli miyeti am la yaktavha. Cennette bir ağaç vardır. Minikli, yani o atın üzerinde olan, onun kölgesini 100 yıl gidecektir ama qət etmeyecektir. Ve qara'u inşut. İsterseniz okuyun. Ve zillun memdud. Memdud uzun kölge. Ve bu cennette bir ağacın kölgesidir. Bir ağaç. Başka rivayette ise gelir ki yesir rakibul cevadul mudammaru sel miyati amin la ma yaqta'uha. Süratli kaçan at 100 il gidecek, qət etmeyecektir. Başka bir hadiste Ebu Said'in hadisinde gelir ki tuba şecer. Tuba cennette bir ağaçtır. Mesiratu am. Yani onun mesafesi 100 illik mesafedir. Thiyabu ahlil cennet tahrucu min ekmamiha. Cennet ehlinin paltarları onun tumurcuklarından çıkacaktır. Cennet ehlinin paltarı tuba ağacının tumurcuklarından çıkacaktır. Hemçin o ağacı da 100 il mesafesi 100 illiktir. 100 ile qət etmir. Cennetin kokusu hakkında ve görürsen dünyada insan ne kadar bahalı ətirlər alır, ətirlərin kokusu kalmır. 1 metri, 2 metri keçmir. Ama Abu Hurayra radıyallahu anh gelen hadiste ve inna rihal cennet tujad mesiratu alf am. Cennetin iyi 1000 illik mesafeden gelir. Başka bir hadiste Abdullah İbn Amr'dan gelen var ya yucenin mesiratu 70 am. 70 illik mesafeden. Başka rivayette ise yucenin mesir 40 am. 40 illik mesafeden. Ve buna göre cennet emele ihtiyaç var. Çünkü Allah Teala buyuruyor: "Uristumuha bima kuntum ta'malun." Ettiğiniz emellere göre cennete varis oldunuz. İnsan suresinde buyurur: "Ve cezahum bima sabaru." Sabrettiklerine göre Allah Teala onları mükafatlandırdı. Neye sabrettiklerine göre ağrılara, müsibetlere, itaatlere ve günahlara karşı sabrettiklerine göre. Ve cezahum bima sabaru cenneten ve harira. Onlar sabrettiklerine göre Allah Teala onları cennet ve ipekle mükafatlandırdı. Ve bu da onu bildirir ki cennetin çoklu emele ihtiyacı var. Yani biz dünyadan yüngül bir şeyi elde etmek için ne kadar insan çalışır? Ne kadar çalışır? Ama ahiret ise, ahiret nimetler gör ne kadar büyük, azametli ve aynı zamanda da ebedi olduğu için gör ne kadar bizden emel talep olunur. Cennetin dereceleri hakkında hadiste Ebu Hureyre radıyallahu anh gelen hadiste Peygamber sallallahu aleyhi ve sellem buyuruyor: "El cennetu miyatu derece." Cennet 100 derecedir. "Ma beyne kullu dereceteyn mesiratu miyatu am." Ve her iki derece arası 100 illik mesafedir. "Ve kâle affan kemâ beyne semâi vel ard." Affandan gelir ki göğle yerin arası kadardı. "Vel firdevs a'lâha derece." Ve en yüksek derecesi olan firdevstur. "Ve minhâ tahrucul enhâr." El arba. 4 çay firdevstan çıkır. "Vel arşu min fevkiha." Arş da ondan yukarıdadır. "Ve izâ seeltumullâhe tebâreke ve teâlâ." Dua ettiğiniz zaman, istediğiniz zaman fes'aluhul firdevs. Allah'tan firdevsi isteyin. Başka bir hadiste gelir: "İnni le'alemu âkhire ehlin nâri hurûcen minhâ." Ben cehennemden en ahirinci çıkan kimseni bilirim. "Ve ahiru ehlil cenneti duhulen el cenne." Ve en son cennete gireni bilirim. "Raculun yahrucu minen nari habva." Cehennemden imekleyerek çıkan bir kişidir. "Feyekulullahu lehu." Allah Teala ona diyecektir: "İzheb fedhul cenne." Git cennete gir.
feyetiha feyuhayyalu ileyha enneha mel'a feyarca. Ve cennete gelecek, ona ele onun tehayyülüne ele gelecektir ki cennet doludur ve geri kaydacaktır. Feyakul ya rab vecettu mel'a. Diyecek ki ey Rabbim ben onu dolu gördüm, dolu taptım. Feyakulullah izhab fedhul cenne fe inne leke mislud dunya ve aşrata emsali. Geç cennete gir ve dünyada cennette dünyanın 10 misli sana verilir. Dünyanın 10 misli. Feyakul atadhaku bi ve entel melik. Ve diyecektir ki beni ele salırsan, bana gülürsen, sen hükümdar olduğun halde hâde edne ehlül cenne. Demek cennet ehline en az verilen budur. Dünyanın 10 misli. İzen e'le vahid mâde yâhul. Onda en yüksek derecesi olan ne götürecektir? En, eğer cehennemden en ahırıncı çıkıp cennete en son giren dünyanın 10 mislini kazanırsa ve derecesi yüksek olanlar. İbn Mesud'un hadisine gelir fi adna ahli'l cenneti menzileten ve fihi cennette en aşağı derecesi olan ve hemşire orada geçir ki elem tarda en u'tike misle'd dunya منذ خلقت الى يوم افنيتها وعشت اضعاف يقول اتهزب بي ve diyecektir ki Allah Teala meğer sen razı değilsen mi sana dünyanın ve 10 mislini sana veririm 10 katını ve diyecektir ki benimle istihza mı edersen fe sen izzet sahibisen fe yadhaku rabbu min kavlihi ve Allah Teala onun sözüne gülecek fe yaqulu rabbu celle zikru la velakin ala zalika kadir diyecek hayır ben buna kadirim fe yaqulu alhiqni bin nas fe yaqul ilhaq bin nas qal fe yantaliqu yalmul fil cenne hatta iza dana min nas rufi'a lahu qasrun min durra fe yakhiru sajida ve soy diyecektir ki beni insanlara çattır ve diyecek git insanlara koşul ve tez tez giderek cennette insanlara koşulacak. Yakınlaştığı zaman inciden onun kesri kaldırılacaktır ve secdeye kapanacak. Ve yekul lehu irfa ra'sak malak fe yekul ra'aytu rabbi av tara ali rabbi fe yekul lehu innema huve menzilu min menazilik. Ve secdeye kapanır ve ona diyecektir ki başını kaldır ne olup sana? O diyecektir ki ben Rabbimi gördüm veya hutta mene böyle göründü ve ona deyilecektir ki bu senin evindir. Qala thumma yati rajul fe yatahayya lis-sujud lahu fe yaqu fe yuqalu lahu ma fe yaqul ra'aytu annaka malak min al-ma fe yaqul innama ana khasim min khuzanik wa abdun min abidi. Ve sonra başka birisi gelecek ona secdeye hazırlaştığı zaman diyecektir ki dayan ve diyecek ki ben cennetin gözetçilerinden ve senin nökerlerinden birinem. Eğer bu cennette verilen mükafatlardandır. Ve Allah Teala buyurur ve sari'u ila mağfiratin min rabbikum ve cenne. Siz Rabbinizin mağfiretine ve cennete telesin. Arduha semavatu vel ard. Onun eni göğler ve yer kadardır. Ve sabiqu ila mağfiratin ve rabbikum ve cenne. Arduha ka ardı semavi vel ard. Ve hemçinin Hadis suresinde Allah Teala buyurur, Rabbinizin mağfiretine ötüşün ve eni göy ve yer kadar olan cennete ötüşün, birbirinize yarışın. Ve Allah Teala'dan isteyirik ki bizi de, sizi de, valideynlerimizi de ve Müslüman kardeşlerimizi de cennet ehlinden etsin. Amin. Ve ölenlere rahmetsin ve hastalarımıza şefa versin. Müsibet içerisinde olanlara afiyet versin ve ahiretimizi dünyamızdan daha hayırlı etsin. Amin. Bununla kifayetlenir ve sallallahu aleyhi ve sellem Muhammed ve ala alihi ve sahbihi ve sellem.